Mən səhər mərkəzi davam edir dostlar. Verilişin əvvəlində söz verdiyim 2 dəqiqəlik salat. Çox vaxt olur ki belə, indi mən də sizdən biriyəm. Hərdən görürsən, gəlirəm evə, heç nə yoxdur yeməyə. Elə evdə nə varsa salatı deyirəm mən həmişə bu salatlara. Və mən dünən fikirləşdim ki, sabah efir üçün nə hazırlaya bilərəm. Gördüm, evdə biraz çuğundur var, qoz var, peynir var, yağ var və s. Düşündüm ki, çuğundur çox faydalıdır. Həm liflərdən zəngindir. Məsələn, orta boy bir çuğundurun tərkibində 4 qram lif var. Bilirsiniz ki, liflər olduqca bağırsaqlarımız üçün faydalıdır. Qan azlığı üçün faydalıdır. Daha sonra kaliumdan zəngin olduğu üçün hipertaniyadan əziyyət çəkən xəstələr üçün faydalıdır. Və çox güclü antioksidantdır. Yəni bu tərəvəzlər nə qədər rəngi tünddürsə, bir o qədər antioksidant dəyəri yüksəkdir və elə yazı hazırlıqda əsl bax yerinə düşən bir salat hazırlayacağam sizə. Dadına da həmişə olduğu kimi cənab Mərdanov baxacaq. Mərdanov baxacaq. Düz dedim. Mərdanov. İcazənizlə mən də gəlim bura. Tutu xanım. Bunu sürtkəcdən də keçirə bilərsiniz. Amma mən belə doğrayıb yeməyi daha çox sevirəm. Hətta bəzi insanlar məsələn deyir ki, hərdən olur mən reseptlərimdə səhər yeməyində yazıram. Çoğundur. Ay doktor, səhər çoğundur yemək olar. Olduqca faydalıdır. Və bu salat pəhrizdə olanlar üçün də çox faydalıdır. Niyə? Çünki uzun müddət tox tutacaq bizi. Həm də bugün bax gör, mənim pencəyin rənginlədir. Onu düşünməmişdim, niyə yalan deyim. Bax, belə çuğundurları xırda kubik şəklində doğruyursunuz. Yəni, o bişmiş çuğundurdu. Bişmişdir, bəli. Amma çox az bişirin. Çünki tərəvəzləri bilirsiniz, çox bişirəndə onların vitamin mineral dəyəri azalır. Buna görə də az bişirin. Yəni, mən haradasa 2 dəqiqə, 2-3 dəqiqə demək olar ki, bişirdim. Özünü də görə bilərsən ki, biraz sərtdir hətta. Məndən olsa çiğ də yiyərəm çuğunduru. Bunu Kiyevdə öyrənmişəm, çiğ çuğundur yeməyi. Tutunun bütün salatlarının, bütün yeməklərinin, hətta şirniyyatlarının, hətta bütün bu kimi şeylərin hamısında bu var. Nədir? Bu da nədir? Bu da qozdur. Niyə var səncə? Ona görə ki, birincisi zihni inkişaf elətdirir. Nə bilim, yaxşı... Diabet riskini azaldır. Doyumluğu təmin edir nisbətən. Və digər elementlər var, hansılar ki, sən məndən daha yaxşı bilirsən. Əla. Və deməli, biz çuğunduru doğradıqdan sonra... Ay tutu, mən belə başa düşürəm ki, 1-2 ayda Elvin sənin yanında otursa, pəhriz olub olub gedəcək. Ona görə mən dua eləyim, toylar açılsın. Elvin diyetoloqların pazarına girməsin. Deməli, ingredientlərimiz dostlar, çuğundur, peynir, bu mozzarella da ola bilər və yaxud mən indi götürdüyüm ağ rəngdə süzmə peynirdir, o dadlıdır və peynir biraz duzlu olduğuna görə əlavə duza ehtiyac yoxdur. Ümumiyyətlə, duzdan mümkün qədər az istifadə edin. Çünki Dünya Səhiyyə Təşkilatı da deyir ki, günlük duz normamız 5 qramdır. 5 qramın üstündən çıxmayın və nəzərə alsaq ki, 5 qram yəni. Bəli, bax, çörək alırıq, çörəyin içində duz var, onsuz əlavə olunub. Bəs duzu nə ilə əvəz eləyək, necə örgəşdirək özümüzü duzsuz yeməyə? Sumax, çox yaxşıdır. Sumax və limon əlavə edin, o duzu əvəz edəcək. Bəs soya sousu necə? Çox duzludur. Çox duzludur. Məsələn, suşi yiyəndə də ən böyük problemlərdən biri odur. Mən deyirəm ki, soya sousu mümkün qədər az istifadə edin. Çuğundurumuz, daha sonra peynirimiz. Bunun yanında qəşək bir təndir ola, qoyasan arasına. Pəhriz sanmamaq üçündür. Pəhriz, tez bazar, təndir çörək oradır. Siz karbohidratları alırsınız çuğundurdan, proteini alırsınız peynirdən, yağı da alırsınız qozla, zeytundan. Və nəticədə nə olur? Bu çox balanslı bir qidalanma menüsü olur. Deməli, bizim vaxtımız deyəsən azdır. Bu salatın adı nə oldu? Bu salat nə oldu? 2 dəqiqə, atam, 2 dəqiqə. 2 dəqiqə gözləmən, elə redaktorumuza da hal-hazırda onu demək istəyirəm. Keşniş, bu da faydalıdır. Bax, şişkinliyi falan olan insanlar deyirlər, səhər dururam yuxudan, şişkinliyim olur. Bax, onlar da mütləq keşnişdən, şüyüddən, cəfəridən bol-bol istifadə edir. Keşnişdən, süyüddən, cəfəridən. Çox istəyirəm, doğraya bilmərəm, pis doğradım, amma yox. Yox, mən... Bax belə, bunu da əlavə edirik. Sonra nə əlavə edirik, tutu? Qozumuzu əlavə edirik, bax belə. Ay, sağ ol, az miqdarda. Təşəkkür edirəm sənə, çox sağ ol, minnətdaram. Sən qoz sevmirsən. Hə də, yəni, hə. Aha, və üzərinə... Sevmirsən, deyir elə bir əldən də əliyir. Üzərinə insan orqanizm üçün ən faydalı yağlardan olan... Gözəldir, yaxşıdır, əla, təşəkkür edirəm sənə. Bunu mən yiyəcəm sonra. Ən faydalı olan
zeytun yağını əlavə edirik və salatımız hazırdır. Nuş edə bilərsiniz. Duz qatmağa mən ehtiyac bilmirəm peynirə görə. İstiyot biraz əlavə edə bilərik. Edə bilərik və edək məncə. Bu şəkildə. Və salam, həm sizi tox tutacaq, göğərtlərin belə bərbat vəziyyətinə görə özür istəyir. Ümid edirəm ki, bizə baxan insanlar artıq səhər yeməyini yeyiblər və yaxud da yeməyə hazırlaşırlar. Amma sizə bir söz deyim. Mən bunu səhər yeməyi yerinə də yiyə bilərəm. Amma sizə bir söz deyim, uşaqlar. Mən səhər yeməyi yeməmişəm və yaxın 2 saat yarım ərzində planımda bu yoxdur. Ona görə də səhər yeməni ilə mən siz tamaşaçılarla birlikdə yiyəcəm. Bunun bir dadına baxaq. Görək bir hazırdır. Ümumi görünüşü gözəldir. Əladı, xoşum gəldi. Və... Birdən başqaları da yemək istəyər. Qoy, qoy, qoy. Artıq belə bir tendensiya var, yəni ona görə. Artıq belə bir tendensiya var. Yox, mən potensialı səndə görürəm, hamısını yiyə bilərsən. Amma yenə də bəlkə kimsə dadına baxmaq istəyər.